Pons bəzi endokrin sisteminin dirijorudur. Endokrin sisteminin mərkəzi orqanıdır. Bu başda beyində, göz yuvasında, burun boşluğunun arxasında kiçik bir daxili sekresiya olmaqla lobya boyda ölçüsü təxminən 1 sm qədər, çəkisi 0.4 1 qrama qədər ağırlıqda bir orqandır. Həm beynin xaricində, həm daxilində yerləşir. Baş beyindən xüsusi bir hipotalamusdan sap vasitəsilə asılmışdır. Hamiləlik vaxtı çəkisi və ölçüləri artar. Ön, orta və arxa paydan ibarətdir. Ön və orta pay bir yerdə adenohipofiz adlanır və vəz kütləsinin 80%-ni əhatə edir. Hipofiz vəzində, ön hipofizdə 5 fərqli hüceyrə qrupları vardır ki, bunlar müxtəlif çeşidli hormonlar istehsal edir. Bunlardan ən önəmlisi böyümə hormonu. Böyümə hormonu uşaqlıq çağında böyüməni təmin edən bir hormondur. İkinci, qalxanvari vəzdə tiroid hormonları, qalxanvari vəz hormonları istehsalından məsul olan TSH dediyimiz hormonun istehsalından məsuldur. Qadınlarda süd vermənin təminatçısı olan prolaktin hormonu hipofiz vəzində istehsal olunur. Cinsi hormonlar LH və FSH hormonu burada istehsal olunur və kortikotrop hüceyrələr tərəfindən AKTH hormonu istehsal olunur ki, bu böyrəcici vəzimizdə həyat hormonu sayılan kortizol hormonunun istehsalından məsuldur. Arxa hipofizə isə beyində istehsal olunan oksitosin doğumda və süd vermədə əhəmiyyətli olan bir hormonun və vazopressin su-duz mübadiləsinə aid olan əsas vacib hormonun bir depo rezervuar rolunu görərək arxa hipofizdə toplanır və sistemə dövrülür. Hipofiz bəzindən istehsal olunan hormonlar hədəf orqanlar dediyimiz periferi ya da digər orqanların işini təmin edir, onlar xüsusi siqnallar verir və həmçinin aşağıdan gələn üst mərkəzlərə olan siqnalla endokrin sistemi birbirini kontrol edir. Yəni, hipofiz bəzinin əhəmiyyəti çox böyükdür. Bu, böyük fizioloji əhəmiyyətə malik hormonlar istehsal etməklə endokrin sistemin istiqamətləndiricisi sayılır.